hazırda biz bak burada neftçilər ərazisindəyik ki, astanovkaları burada bir neçə marşrutlar gəlib gedir. Burada adiyyatı şəxs bizə məlumat verir ki, 36 nəvələ marşrut 7 dəqiqədən bir işləyir. Hazırda biz 10 dəqiqədir ki, biz Aqsaqqalla danışırıq, amma 36 nəvələ marşrut yoxdur. Və 1 saat ərzində biz buradayıq, 1036 nəvələ marşrut gəldi keçdi. Sakinlərin də hər birinin şikayəti bunlardır. Səhv hərəkət edir. Buna görə ki, gedin ustaya giriş açın, oranı açınlar, yağışmırsın. Bak, boyu qabağın, oradakı, orada dayanan maşınlar hamısı hesab verir açıqı. Bir dəqiqə olaraq mənə danışın. 7 dəqiqə dindir, 7 dəqiqə ilə də gəlir. 36 gözlüyürüz hər hastalardan, artıq 1 saat yaxın gözlüyürüz, dəmirəyiz. Keçən sarıcı dəmirəyiz, elə marşrut verir və o marşrutda gündən gəlib çıxırır, baxsa bax, qaplar heç bağlanmır. Bezmiş ki, belə şey olmaz da. Əziz izləyicilər, tam 40 dəqiqədir, sarıcı tamam oldu 40 dəqiqə. Acı 36 dəqiqə. Sakinləri qaldırma, nə bu 36 dəqiqə? Sakinləri qaldırın ki, bu basmanın qabağı xalqlardan tutmuş basmanın hep pazarına qədər. Gecikmələr Universama görə olur. Bəs 35-ci polis bölməsinin qabağından sakinə şikayət edir ki, vaxtında gəlir. Oradan da oyanı yenə o orazdan olub. Qasar yarmarka bağlı deyək. Yenik nəşlidə 35-ci polis bölməsinə gələnə qədər olan sakinlər. Bəli, yarmarka bağlı deyək, oranı görüm, indi də ora problem. Belə əziz izləyicilərimiz, 36-nın aqibətini və 36-dan əziyyət çəkin sakinləri çalışdığımız qədər sizə çəkib göstərdik. Və belə ümid edirik ki, adiyyatlı qurumlar bu məsələ ilə bağlı yaxın zamanlarda ciddi tədbirlər alacaqlar. Sərdən Nizami qızı, Anar Nəbiyev, Ümit Sürpriziyası üçün.